Depressiyada insan təkcə zövq hissini itirmir. Tədricən 4 əsas o psixoloji dayağı itirir. Zövq hissi, maraq hissi, məna hissi. Bütün bunların deyir ki, nə mənası var? Yəni dəyər hissi, mən kifayət qədər yaxşı deyiləm hissi keçirdir. Bu 4 hiss bir-birini əslində qidalandırır. Sanki bir-birindən həm də asılıdır. Yəni insan zövq ala bilmədikcə əvvəlki fəaliyyətlərini dayandırır. Məsələn, o dostları ilə görüşmür. Fəaliyyət azaldıqca da uğur, sosial əlaqələr də azalır. Bu isə dəyərsizlik hissini gücləndirir. Elə bil sanki qidalandırır. Dəyərsizlik artdıqca həyat daha mənasız olur. Yəni mənasızlıq isə insanı daha da elə bir passivləşdirir. Bəzən yaxınları bu dövrü bilmədən daha da elə bir ki, ağırlaşdırırlar. Deyirlər ki, sən naşükürsən, özünü ələ al, niyə nə olub ki, burada nə var ki, hamının çətinliyi olur. Amma başa düşmürlər ki, bu serotoninin miqdarı azalıb, hormonal dəyişiklik var, beynin kimyası dəyişib. Yəni bu əksinə depressiyanın o fazaları var, daha da ağırlaşmaya gətirib çıxarda bilər və insanlar bu dövrü ötürə bilərlər.